Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Pensiya yaşı. Əksəriyyətin bu yaşa çatmaq arzusu böyükdür. Hər kəs istəyir ki, illərdir çəkdiyi zəhmətin bəhrəsini qocalanda görsün. Yaxşı pensiya alsın və bunun da müqabilində istirahətini və yaşayışını təmin etsin. Ancaq bəziləri bu pensiya yaşına çata bilmirlər. Çünki ölüm getdikcə cavanlaşır. Pensiya yaşı isə əksinə çoxalır. Qəribə bir tendensiya mövcuddur. Bəs pensiya yaşı azaldıla bilərmi? Dünyada insanların sayı çoxaldıqca ölüm cavanlaşır. Bu tendensiya elə ölkəmizdə də müşahidə olunur. Belə olan halda isə təbii ki, pensiya yaşının azaldılması məsələsi ortaya çıxır. Çünki hazırda Azərbaycanda bu yaş həddi qadınlar üçün 62 il 6 ay, kişilər üçün 65-dir. Əksər insanların fikrincə indiki pensiya yaşı olduqca yuxarıdır. İqtisadçı ekspert Rəşad Həsənov bildirir ki, dünya təcrübəsində pensiya yaşının müəyyən edilməsi ilə orta ömür arasında asılılıq var. Ekspertin sözlərinə görə ölkəmizdə gözlənilən orta ömür 76-ya çatsa da, hazırda pensiya alanların bir çoxunun faktiki ömrü 71 yaşı keçmir. Rəşad Həsənov deyir ki, pensiya yaşının yuxarı olması insanlarda həm də ümitsizlik yaradır, sosial sığorta haqqının ödənilməsinə marağı azaldır. Ekspert pensiya fondunun yığılan məbləğin taleyinə də aydınlıq gətirib, millət vəkili Arzu Nağıyevin fikrincə isə pensiya yaşının azaldılması iqtisadi cəhətdən səmərəsizdir. Deputatın fikrincə pensiya yaşının müəyyən edilməsi xüsusi hesablamalarla aparılır, yəni bu zaman bir neçə fakt əsas götürülür.